Ermənistan 1915-ci ildə baş verənlərə bugün məqsədli şəkildə soyqırımı deyir. Amma bunu araşdırmaq siyasətçilərin yox, tarixçilərin işidir. Bu fikirlər qondarma erməni soyqırımı, iddialar və gerçəklər mövzusunda keçirilən konfransda səsləndirilib. Bildirilib ki, Türkiyə 2005-ci ildə həmin hadisələrin araşdırılması üçün ortaq komissiyanın yaradılmasını təklif etsə də, Ermənistan hələ də bu təklifə cavab verməyib. Çünki ermənilərin qondarma soyqırımı tarixi və fakt baxımından heç bir həqiqəti əks etdirmir. Radikal ermənilərin iddialarını təsdiqləmiş məhkəmə və fakt yoxdur.